Göçərək vandarlıq Qafqaz regionunda yaşayan xalqların həyatında mühüm rol oynayan əsas məşğuliyyət növüdür. Bu məşğuliyyət əsrlər boyu göçəri xalqların mədəni kimliyinin əvəz olunmaz hissəsinə çevrilib. Göçəri yaşam tərzi onların adət-ənənələrində, dil və inanclarında öz əksini tapıb. Elə bu məqsədlə Prezident İlham Əliyev Dövlət Turizm Agentliyinin tabeliyində Xınalıq və Köç yolu, dövlət, tarix, mədəniyyət və etnografiya qoruğunun yaradılması barədə sərəncam imzalayıb. Sərəncamı əsasən yeni qoruğun ərazisi Quba, Qusar, Şamaxı, Qobustan, Abşeron və Hacıqabul rayonları ərazisindən keçən 200 kilometrdən çox uzunluğu olan Köç yolunu əhatə edir. Bura dəniz səviyyəsindən 2300 metr yüksəklikdə yerləşən Qubanın Xınalıq kəndidir. Xınalıq kəndi tarixi köç yolunun başlanğıcı hesab olunur. Sərəncam Azərbaycanın mədəni irsi üçün əhəmiyyətini nəzərə alaraq, köç yolunun yerləşdiyi ərazinin qorunması və vahid idarə etmə modelinin yaradılması məqsədi ilə imzalanıb. Qorğun yaradılmasında məqsəd Azərbaycanın qədim köçəri mədəniyyətinin qorunub saxlanması və dünyaya tanıdılmasından ibarətdir. Çünki köçəri mədəniyyəti hazırda dünyada çox az xalqlar tərəfindən tətbiq edilən bir mədəniyyətdir və bu üsulla bunun qoruq kimi yaradılmasının elə əsas məqsədi də həmin köçəri mədəniyyətinin qorunması və təbliğindən ibarətdir. Köçəri heyvandarlıq təsərrüfatları tərəfindən indi də istifadə edilən köç yolu üzərində yüksək tarixi mədəni dəyərə malik çox sayda abidəyə rast gəlinir. Bu yolun Azərbaycanın mədəni sərvətlərinin qiymətli nümunələri sırasında özünə məxsus yeri var. Köç yolu, qışlaq, yaylaq və köç yolunun ümumi ərazisi, yəni 45 min hektar ərazidə və onun 109 min hektar əhatə edən bufer zonasında onlarla türbə, qəbristanlıq, memarlıq abidələri, qalalar, istehkamlar, tarixi körpülər və bir sıra tarix və mədəniyyət abidələri yerləşir. Həmin bu onlarla tarix mədəniyyət abidəsinin qorunması, bərpası, konservasiyası, konsolidasiyası bəzi abidələrin və onların inkişafı üzrə kompleks tədbirlər planı icra ediləcəkdir. Xınalıq və köç yolu dövlət tarix, mədəniyyət və etnografiya qoruğunun yaradılması bu ərazidə turizmin inkişafına da təkan verəcək. Bu isə əlbəttə ki, yerli əhalinin maddi rifah halının da yaxşılaşması deməkdir. Ki, Xınalıq öz landşafti ilə, insanların yaşayış tərzi ilə, təbiəti ilə daimi olaraq diqqət mərkəzində olur və artıq dünya irsiyasına salınması Xınalıqın və köç yolu mədəni landşaftının bu ərazinin turizm potensialının daha da inkişafından xəbər verir. Əlbəttə, Xınalıqın dünya irsiyasına salınması burada yeni turizm məhsullarının yaranmasına, ümumiyyətlə, turizm sahəsində fəaliyyət göstərən əhalinin fəaliyyətin intensivləşməsinə, yeni turizm marşrutlarının yaranmasına öz töhfəsini verəcəkdir. Bu isə öz növbəsində bu sahədə fəaliyyət göstərən insanların gəlir səviyyəsinə və özünü məşğulluğun artmasına təsir göstərəcəkdir. Qeyd edək ki, sentyabrın 18-də Xınalıq və Köç yolu mədəni landşaftı UNESCO-nun ümumdünya irs siyasına daxil edilib. Bu isə o deməkdir ki, artıq Xınalıq və Köç yolu ərazisi təkcə xalqımızın deyil, bütün bəşəriyyətin mədəni irsi hesab olunur. Bununla da Azərbaycan mədəni irsi dünyada tanıdılacaq və həmsinin dünyanın mədəni turizm sahəsində ölkəmizin mövqeyi daha da güclənəcək.